Хсуси спонсор Медера госпитале. Спонсорлар невролог доктор Жаля Гараева, узман доктор офтальмолог Джахид Шахбазов, Айтен Сонсузлух Меркези, зоб хастеликлеру зре мютехессис Хегани Хесенов, хаким косметолог Нигар Султанова, узман уролог Бехтияр Хусейнов, венемребир психология Меркезинин спонсорлыгыйла сене ахтарырам, башлыйр. Sayılı uşaq evindən qaçıb sığınacağa yerləşdirilən Ramal. Çox bizi döyürlər, təhqir edirlər, söyürlər, kömək istəyirəm. Araşdırma nə ilə bitdi? Bu mövzu unudulacaq və unutdurulacaq mövzu deyil. Dövlətin uşaqlara, uşaq evlərinə, sığınacaqlara göstərdiyi qayğı ki var, o qayğıdan kimsə sui-istifadə etməməlidir. Xoşqədəm Hidayət qızının Ramalla görüşmək istəyi baş tutdu mu? Uşağı mən yerləşdirmişəmsə, mən bunun haqqında bilgi almalıyam. İndi nə var, hamısını açacaq. Birazdan səni axtarıram da. Salam, xoş gördük, savaş açılar. Hər kəsi salamlayıram. Hər kəsi salamlayıram. Gözəl bir həftə diliyirəm sizə. Sağlıqlı, huzurlu, sevgi dolu və ən əsası səni axtarıram üçün bir diləyim var ki, axtarışda olan bütün şəxslər tapılsın. Ailələrə yalnız şad xəbərlər verək. Bu arada 15-ci mövsümün ən yaralı yeri 15-ci mövsümümüzdə böyük sevgi hissi ilə, dualarla axtarıb tapmaq istədiyim Rasimxan Kişiyev. Onun şəkilləri bütün monitorlar boyunca hər dəfə izlədikcə mən Rasim üçün həqiqətən də verdiyim mücadiləni çox az sayda axtarışlarda vermişəm. Siz təsəvvür eləyirsiniz, ölkə gündəmində aylarla canlı yayımlarda birbaşa imişlidən canlı yayımlarda axtarışı nöqtə və nöqtə göstərmək bir efirdə, bir televiziyada nə deməkdir? Bunu televiziya qanunlarını, televiziyada anlayışı olanlar bilir ki, bu nə deməkdir? O kanalın yanında səhər saatlarına qədər gedən hər bir axtarışı qaranlıqda, yağışda, soyuqda, aylarla gündəmdə saxladığımız bu mövzu ta aprel ayında ailənin istəyi ilə müzakirəni dayandırdım. Dedilər ki, Zemfirə xanım dedi ki, prokuror bizə deyib ki, müzakirəni biraz dayandırın, biz tapacağıq. Mən dedim baş üstə, amma şəklimiz də yerindəydi. Sonra mən bir məlumat oxudum, məlumatı yönləndirdim. Ailəyə, ailə şok yaşadı. Dedi ki, biz o vaxtı prokuror deyəndə müzakirə, biz onda demişdik ki, əgər tapılması üçün lazımdırsa, tamam, biz heç getməyək. Olsun, amma bu başqa bir mövzudur. Olsun, yəni mən o haqda danışmayacağım. Amma deyirəm ki, Rasimin şəkili daim sənə axtarramda olacaq, hətta müzakirəsinə də başlayacağım. Ta ki, Rasim tapılana qədər ölkə gündəminə gətirdiyimiz və aylarla axtarışını apardığımız ki, bir an belə də dayanmayıb, həftələrlə o bir kərə o kanalın dayandırılması məsələsində nə qədər o suyun dayandırılmasına mən əziyyət çəkmişəm, onu bizim ətrafımız o cümlədən ailə bilir.
Müzakirələr belə olacaqdır. Rasim tapılana qədər geri çəkildi yoxdur. Ona görə də biz bu məsələyə yenidən başladıq, əziz tamaşaçılar, müzakirələrlə. Bu müzakirələrdə sizlər fəal iştirak eləyin. Rasimin tapılması üçün əlimizdən gələni edək. Orada sanki yer yarılıb, Rasim yerə girib. Hardadır Hüseyin, bu kameralar və s. və ilaxır. Siz tamaşaçılar da fəal olun, yanımızda olun. Bugün də yeri gəlmişkən, dəyərli vəkilimiz Nail müəllim, düzdürcə həm Cavid müəllimdir vəkil, həm Nail müəllim, amma bugün mənim bildiyimə görə Respublika Prokurorluğunda olublar ailə ilə birlikdə. Sözün açığı o müzakirələri mən yəni efirdə verə bilmərəm, amma bildiyim odur ki, artıq tam fərqli bir müstəvidə gedir Rasimin araşdırmaları. Respublika Prokurorluğu da və ümumiyyətlə hüquq mühafizə orqanları bu işdə çox ciddi şəkildə araşdırmalar aparırlar. Bəzi detalları belə açıqlaya bilmərəm, deyə bilmərəm, amma bildiyim odur ki, Respublika Prokurorluğu, ümumiyyətlə hüquq mühafizə orqanları bu araşdırmada çox ciddi şəkildə çalışırlar və inanıram ki, ən qısa zamanda bu məsələ öz müsbət nəticəsini verəcək və biz də öz tərəfimizdən kütlə informasiya vasitələri olaraq gündəmə gətirən birisi olaraq burada müzakirələr də gedəcək, şəkilləri də boy ha boy göstərin. Rasim axtarılır, əziz tamaşaçılar. Xankişiyev Rasim İmişlidə itkin düşüb və İmişlidən məni izləyənlər, anonimlik qorunur, xəbəriniz olsun. Bu həftə də İmişliyə gedəcəm, Qara Güvənlikli kəndinə. Bəlkə də elə axşam getdim, məni bilmək olmaz. Elmir, necəsən? Qonaqlarımızı mən salamlayım. Elmir bizimlə birlikdədir. Elmir Əkbər, həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir. Türk Nevroloji Dərnəyinin üzvü, uzun müddət Türkiyə Ankara Qazi Xəstəxanasının Nevrologiya kafedrasında çalışan Jalə xanım Qarayeva bizimlə birlikdədir. Bir az sonra Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşətli bizimlə birlikdə olacaq və beləliklə biz başlayırıq, əziz tamaşaçılar. Rasimlə bağlı, Xankişiyev Rasim Vasifoğlu ilə bağlı xəbəri olanlar anonimlik qorunur. 055-101-47-yə zəng edin. Cəbrailov Yıldırım, Cəbrailovlu, Cəbrailov Mahir, Cəbrailovlu. 2004-cü il, 1997-ci il Mahir, 2004-cü ildə Yıldırım Vilnius şəhərində müəmmalı şəkildə itkin düşüblər. Quliyev Umud Məzahiroğlu 1 dekabr 2023-cü ildə Peterdə itkin düşüb. Yeni itkinimiz vardı, ekrana verin dostlar. Rəcəbov, hara getdin? Şahin, geri qaytar, geri qaytar. Daniyelin şəklini geri qaytar. Rəcəbov Musa Danieloğlu. Rəcəbov Musa Danieloğlu 1930-cu ildə Qubada doğulduğu deyilir. Bəlkə yaxınları, qohumları, tanıyanlar varsa 050-501-47-yə zəng etsinlər. Davam edək, şəkillər dostlar. Şəkillər, yeni bir şəkilimiz vardı, ekrana verə bilərik onu. Hüseynov Ələkbər İldirimoğlu, Quliyev Rafail Qasımoğlu və onlarla bu kimi talələr var, axtarışda olan şəxslər var. 050-501-0147 qaynar xətlərimiz sosial şəbəkələrdəki hesablarımızdan yaza bilərsiniz bizə. Bu arada bu keçən həftənin sonu bizim əməkdaşlarımız Gəncədə oldular. Çünki Gəncədə olmalarına səbəb var idi. Gəncədə 2 yaşlı, daha doğrusu Göygöldə 2 yaşlı uşağı müxtəlif dərəcəli xəsarətlərlə, aman Allahım, danışanda uşaq məsələsi mənim üçün çox ciddi bir məsələdir, həssas məsələdir. Göygöldə atalıq tərəfindən müxtəlif dərəcəli xəsarətlər getirilib uşağa.
Yəni bizim əməkdaşımız Göygöldə xəstəxanada yaşadıqlarından sonra inanın ki, çox ağır bir depressiyaya düşübdü. Deyir ki, mən uşağın orada səsini eşidirdim, dəhşətə gəlirdim. Və bilirsiniz ki, bir neçə gün əvvəl Göygöldə narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısı əməliyyat tədbirləri çərçivəsində Göygöl şəhərində yaşayan Şirin Qasımovun evinə baxış keçirilir. Bu zaman onun yəni evində narkotik vasitələr aşkar edilərək götürülüb və həmin ərəfədə də qeyri-rəsmi nikahda yaşadığı qadının az yaşlı qızına qarşı zorakılıq əməlləri törətməsi müəyyən edilir. Polis dərhal müvafiq tədbirlər görür. Az yaşlı polis tərəfindən xəstəxanaya yerləşdirilir, müvafiq ekspertiza təyin edilib və təbii ki, atalıq saxlanılıb, bilirsiniz, faktla bağlı cinayət işi açılıb. Uşağın görüntüsü varmı? Amma efirə göstərməyəcəyik. Varsa verə bilirikmi? Yığa bilmədiniz. Yəni, mən keçən gün Tahirə buradaydı, hələ o uşağın məsələsinə keçmədən öncə bir məlumatı deyim. Tahirənin məsələsini yəqin ki, xatırlayırsınız iki uşağı ilə. Verin xatırlatmanı. Xanım deyir ki, həkimlər məni xəstəxanaya apararkən xahiş elədi, bir neçə yerə müraciət eləyiblər, onlar götürməyiblər, ona 100% inanıram. Çünki həmişə dövlət müəssisələrində, Sosial Xidmətlər Agentliyinə müraciət edəndə bizdən xeyli sənədlər istəyirlər və bu sənədlərin toplanması da bir saatin, bir neçə dəqiqənin işi olmadığı üçün bəzən sığınacaqlara müraciət edirik ki, o zaman bizə dəstək verirlər. Bu baxımdan buna inandım. Amma ondan sonrakılara sözün açığı təəccüblə qarşılaşdım ki, bir həftəlik verilən uşaq sonra necə deməli sanatoriyalara yerləşdirilir və oradan da belə deyək məhkəmələrə verilib ananın əlindən alınmaq istəyir. Bax, bu barədə istəyirəm aydınlıq gətirəsiniz. Hər vaxtınız xeyir olsun. Məsələn, ondadır ki, Tahirə xanım, bəli, Ailə Qadın Komitəsinin əməkdaşı tərəfindən bizə müraciət olundu və biz də öz tərəfimizdən heç vaxt imtina etməmişik. Dərhal, Ailə Qadın problemləri üzrə Dövlət Komitəsi sizə müraciət etdi. Bəli, bəli. Oradan mənə müraciət olundu ki, qadının vəziyyəti ağırdır. Hal-hazırda uşaqları yerləşdirmək lazımdır, çünki qadın xəstəxanaya getməlidir. Biz də uşaqları qəbul elədik və baş həkim, poliklinikanın baş həkimi gətirdi. Eyni zamanda biz polis əməkdaşında, uşaq inspektorunda dəvət elədik, uşaqları aktlaşdırdıq. Məlum oldu ki, uşaqların heç bir sənədləri yoxdur və uşağa ilkin baxış keçiriləndə uşaqların birində müəyyən bir narahatçılığı gördük və dərhal sabahsı gün biz uşaqları OMD deyirik də, uşaq pediatriya xəstəxanasına uşaqları tam müayinədən keçirilməsi üçün yönləndirdik. Müayinə zamanı bizim əlimizdə epiqrist var idi ki, uşaqların hər ikisinin ürək qüsuru aşkarlanmışdı və birində də xaya yırtığı var idi. Sanatoriya ilə danışdıq, çünki immunitetləri də aşağı idi. Yəni, bu sənədlərimiz var bizim. Biz uşaqları ilkin olaraq sanatoriyaya yerləşdirənə qədər bunları Sosial Xidmətlər Agentliyinin alt sistem deyilən bir bazası var. Biz o bazaya uşaqların ad soyadlarını və nə sənəd bizdə varsa, akt uşaqların qəbul edilməsi ilə bağlı o sistemə vurduq və uşaqları Sosial Xidmətlər Agentliyi artıq gedib sanatoriyada qiymətləndirdilər. Ailənin, ananın evinə də bildiyim qədər gedib baxış keçirtmişdilər. Heç kim o qadının əlindən uşaqlarını
almaq kimi bir niyyəti olmayıb. Uşaqlara davamlı olaraq müalicə fizioterapiyaya qədər aparılıb orada. Ora kameralaşdırılmışdı. Bizim bugün də orada neçə uşağımız var. Xanımın sadəcə iddiaları belə, məndə belə bir şey yaratdı ki, xeyir ola, bu nətər oldu, bu uşaqlar ancaq bu şey dedilər. Çünki ora onlarla uşaqlar yerləşdirilib və bilir... Yəni, burada bəzi sənətlər var, dostlar. Sadəcə olaraq deyəcəklərim də var. Sözüm də var, sənədlərim də var. Gəlsin. Kəmalə xanım bir paylaşımın gördüm səsini, açıqlamasını eşitmişkən. Orada deyir ki, dünən axşam paylaşıb, deyir ki, şonu yığışdırın. Elə deyim. Belə bir şey. Mən ad çəkmir, verilişin adını çəkmir. Ha, yox, ancaq... deyirəm, o bizə deyə bilməz. Çünki bilir ki, ən azından onun o belə deyək, başına gətirilən müsibətlər zamanı, cinayət işi açılanda, mən o qadının efirlərə qadağa qoyulanda, mən gedib ərizəmi yazıb rəhbərliyin stolunun üstə qoymuşam ki, bu qadın... Xatırlayıram onu. Bəli, xatırlayırsan da, efirə çıxarılmalıdır. Bunun qarşısını bu cür şeylərlə kəsmək olmaz. Yəni, ona görə inanmıram onu. Yəqin ki, o bir dəfə belə bir şeylə qarşılaşıb başqa bir yerdə, elə həmən ərəfədə, hər tərəfdən təklənəndə, vurulanda, bir kanalda ona qarşı həqiqətən də o dediyi kimi belə bir şov təşkil edilmişdi. Özü də az çox pis olmuşdu. Yəni, mən bilmirəm. Ha, onun özü mənə danışmışdı. Mən bunları bilmirəm. Mən inanmıram. Yəqin ki, o qadını nəzərdə tuturdu. Amma yəni, məni tanıyan, xüsusilə də o qadın, bilir xanım, bilir ki, mən ümumiyyətlə bütün məsələlərdə, xüsusilə də uşaq məsələsində dədəm hidayət olsa belə bağışlamadığım məqamlar var. Yəni, o mənim atam da olsa, qardaşım da olsa, bacım da olsa, hətta mən xoşqədəm də olsa, səhv eləmirəmsə, bağışlanılmaz. Və mənim bütün bu kimi uşaq mövzularında nə qədər ədalətli mövqədə olduğumu elə birinci adını, o qadın, Tahirə xanımın adını çəkdiyi qadın bilir. Çünki mənim elə təkcə o, heç mən elə bilirdim 20 neçə uşaq, dedi ki, nə 20 neçə, 34 mü, 38 uşağı mən vermişəm o sığınacağı. Düşünün görün də və hər zaman da yanında olmuşam. Bundan da belə peşman falan deyiləm. Ona görə məni tanıyanlar, bilənlər, xüsusilə də Kəmalə xan bilir ki, ona o cinayət işi açılanda yanında olan tək mən olmuşam. Çox ağır maddənə cinayət. Ağır bir, ağır. Yəni, bu o proseslərdə... Bilirsiniz, mən Tahir Əlirzayevin oğlunun toyundaydım, dostlar, dünən. Yeri gəlmişkən gəlin, onu sizə danışım. İnanın mənə, mən o toyda düşündüm ki, çalışın ölməyin, ha. Çalışın yıxılmayın. Ondan sonra sizin ətrafınızda heç kəs olmayacaq. Bax, bunu mən sizə deyirəm. Deyəcəm, niyə deyirəm bunu. İzləyək. Ha, reklam, reklama, reklama çıxar. Hə, dostlar, baxın, heç bir zaman yaxşılığı unutmayın. Sizə bir insan yaxşılıq eləyibsə, onu unutmayın. Çünki o yaxşılıqlar üçün müəyyən bədəllər veribdi. Müəyyən bədəllər. Mən niyə Tahir müəllimi xatırladım? Mənim Düzdür, Tahir müəllim digər vəkillər kimi qonaq çağırmışam, gəlib efirimə çıxıbdı, bütün dünya tanıyıbdı onu. Sən axtaram elə bir proyektdir ki, dünyanın hər tərəfində baxırlar. Elə vəkillər var ki, ödəniş eləyib efirə çıxırlar. Amma mən heç bir ödəniş falan almadan o adamı çıxartmışam. Sadəcə kişiliyi və xarakteri, getdiyi mövzularda, məhkəmə işlərində qalibiyyətlə geri döndüyü üçün mən onu çox istəmişəm. Dünən Daha doğrusu, bir iki gün öncə, əslində, inanın mənə ki, mənim Türkiyədə çəkilişlərim vardı. Mən birdən yadıma düşdü ki, Tahir müəllimin oğlunun toyudu. Mən necə əziyyətlə o biletləri tapıb geri dönmüşəm, onu bir Allah bilir. Doğuş bəy dedi ki, biz sonra gedərik də ona. Dedim, xeyr, o toyda mən onun yanında olmalıyam. Və o toy oldu, o toy oldu, öncə o toydan görüntüləri izləyək, Şahin. Yolmayın, sürpaylar, tek düzey alayla bir şey. Aklıdan sevdiğim
köhnə kadrlarda Tahir müəllimin görüntülərinə həmişə baxanda çox üzülürəm. Amma çox şey danışmayacağım, çünki mövzulara keçməliyəm. İldırımla bağlı yeni, Mahirlə bağlı yeni gəlişmələr var. Ona keçmək istəyirəm. Bir də uşaq problemlərini bilirsiniz. Mən Nazpəri Dostəliyevaya dərin təşəkkürümü bildirirəm. Mən onun o vaxtı mən bir kanalda ATV-dən çıxdıqdan sonra işlədiyim kanalda Nazpəri Dostəliyeva da haqsızlığa düçar olub kanallara qarşısına stop qoyulanda mən o qadını efirimə çağırırdım və yanındaydım. Bugün deyirəm, nə yaxşı mən Nazpəri Dostəliyevanı müdafiə etmişəm. Çünki o mərd qadındır, o kişi qızıdır. Kişi kimi kişidir. O, Moskvada toyu olmasına baxmayaraq, məhz Tahir müəllimin xatiri üçün dedi, mən getməyəcəm o toya. Mən Tahir müəllimə söz vermişdim ki, oğlunun toyunda iştirak edəcəm. Əslində, bir deyəsən, uşağının boşanma işində kömək eləmişdi. Tahir müəlliminə ən yaxın olduğu sənətçilər Mətanət İskəndərli və Nazpəri Dostəliyeva idi. Hər ikisinə də Nazpəri xanıma yalnız boşanma iş, amma Mətanət İskəndərliyə o qədər dəstək vermişdi ki, inciməsinə Mətanət xanım, bunu deməliyəm. Mən çünki o proseslərin içindəydim. Çox istəyərdim ki, Mətanət İskəndərli də yaxın dostu Tahir Əlirzayevin oğlunun toyunda Tahir Əlirzayevin yerinə onun oğluna bir sarılardı, təəssüf edirəm. O dost deyənlərdən 2-3 nəfər var idi orada. Bəlkə sadalasaz 5 nəfər vardı dostlar. Başda Nazpəri Dostəliyev olmaqla o dostların orada olan, yaxşılığı unutmayan, keçmişi unutmayan dostlara salam olsun. Və buradan hamınıza bir söz deyim. Hər gün təkrarlayacağım. Yaxşı insanlara qiymət verin. Heç bir çıxar mənfəət güdmədən sizin ən ağır anlarınızda sizə dəstək duran insanları ədalətsizlik etməkdə günahlandırmayın. Çünki bir gün yenə 100% ədalətsizliyə uğrayacaqsınız. Bax, o zaman ədalətli insan axtaracaqsınız ki, sizin mövqeyinizi, sizin fikrinizi ən azı çatdırsın. Bax, onda tək qalacaqsınız. Ona görə bugün yaxşılığı unudan bilsin ki, sabah yenə həmən şəxsə möhtac olacaq. Buna əmin olun, bu belədir. O ki, qaldı Tahirə məsələsində. 6-cı gün Sosial Xidmətlər Agentliyindən Murad Həşimov zəng etdi mənə. Sağ olsun, müraciət etmişdim. Sözün açığı Vüqar Behbudov axtarışda tapa bilmirəm. Hətta deməli ona mən mesaj da attım, nömrəsini tapdım, mesaj attım. Amma o agentliyin rəhbəri Vüqar müəlliminə xəbər çıxmadı ki, çıxmadı. Dostlar, bilirsiniz sizlə danışan kimdir? Xoşgedən Baxşəliyevadır. Türkiyədə bir-bir sayın prezidentlər Süleyman Dəmirəl, Abdullah Gül, Rəcəb Tayyip Erdoğan, Tansu Çiller, Məsud Yılmaz, Hikmət Çətin, nə bilim, Tarix Əziz, Kərzayi, bir-bir sadalamayım da, yəni mənim tərcüməyi halımı izləyənlər bilir ki, mən siyasi jurnalistikadan gəlmişəm və onlara bir dənə müraciətimizlə, mən bunu heç vaxt unutmayacağım, Məsud Yılmaz Suriyə ilə Türkiyənin arası gərgin idi münasibətlər. Həmən ərəfədə mənə görüş vaxtı verilmişdi. Mənim bir zəngimə təkrar o ağır toplantılardan geri qayıtdı. Amma mən Vüqar müəllimi tapa bilmirəm. Mən tapa bilmirəm. Valla tapa bilmirəm. Mesajım da var, yazmışam. Yazıq Murad Həşimovu veriblər qabağa. Yazıq elə nə deyiriksə də Murad Həşimovu tənqid edir. Amma əslində, əzizim, Murad Həşimov orada sadəcə tapşırıqları icra edəndir. Bu belə. Deməli, Tahirə idi də. Tahirənin uşaqları ilə bağlı. Sosial Xidmətlər Agentliyi dedi ki, biz uşağın alınması ilə bağlı heç bir şey eləməmişik. Bizə müraciət eləyiblər.
Deməli, Azərbaycan Uşaqlar İctimai Birliyi deyir ki, Azərbaycan Uşaqlar İctimai Birliyinin Sosial Xidmətlər Agentliyinə daxil olmuş 31.07.2024-cü il tarixli 151 nömrəli məktuba aidiyyatı üzrə baxılmışdır. Bildiririk ki, agentlik tərəfindən müraciətinizdə adı qeyd olunan şərti adları Əli və Hüseyn olan uşaqlar 15-8-ci ayda SOS Uşaq Kəndləri Azərbaycan Assosiasiyası İctimai Birliyinin Xətai filialına yerləşdirilmişdir. Bu da göndəribdir Kəmali Ağazadə. Burada nələri göndərib? Burada göndərib ki, uşağın o ananın dediyi sözlərdir də, ürək qüsuru uzat məsələsidir. Ayrı nə sənədiydi Şahin? Üçdü, biri nə idi? Hə, epiqrizlərdi. Yəni, elə bunu qadın demişdi də, uşağım ürək qüsurlu falan. Amma Sosial Xidmətlər Agentliyi də mənə dedi ki, xoş gedəm xanım, belə xəbərimiz yoxdur bizim, bu da agentliyin münasibəti. İkinci, mən uşaqların sənəd problemini demişdim. Bilirsiniz, uşaqların ikisinin sənədi yoxdur və bu uşaqlar sənədsiz qala bilməzlər. Birinin 11 yaşı var, birinin 7 yaşı var. Əslində, ananın da fəryadı oyudu, amma son anda burada hər şey açıldı. Ki, yəni, nələr var? Bir saylı sanatoriya və 4 saylıydı da, səhv eləmirəm, sanatoriya ilə də bağlı müraciətlərimiz olub, biləsiniz. Uşaq evləri, sığınacaqlarla bağlı şikayəti olanlar, əllərində faktı olanlar anonimlik qorunur, bizə göndərin onları, biz onları hüquq mühafizə orqanlarına yönləndiririk. Və mən keçən dəfə də dedim, Respublika Prokurorluğu və Dövlət Təhlükəsizlik Xidmətinə müraciətləri yönləndirirəm. Çünki uşaq məsələsi mənim ən həssas məsələmdir. Bugün mən həyatdayam, bəlkə biz bəziləri yaxşılığı da unuda bilər, bəlkə bəziləri heç nəyi görməyə bilər. Amma mən 15 ildir həyat hekayələri ilə uğraşan biri kimi deyirəm ki, mən bilmirəm sabahları mənim başıma nə gələcək. Allah uzaq eləsin, bir gün o evlərə, uşaq evlərinə mənim balamın da yolu düşə bilər. Bax, Allah uzaq eləsin, elə bir yol üçün indidən balamın yollarını təmizləyirəm. Və təkcə mənim balam deyil, oradakı uşaqlar hamımızın balasıdır, bizim balamızdır, mənim balamdır. Yoxsa mənim nə istəyim var ki, hansısa bir görəvdə mi, hansısa bir sığınacaqda mı, hansısa, xeyr dostlar. Ancaq uşaqların marağı. Ancaq uşaqların. Mən uşaqlara dayana bilmirəm. Baxın bu görüntülərə, verin göy-göldə döyülən uşağı. Mən ona dözə bilmirəm. Baxın buna. Yenə gördüm. Amma mənim dərdim budur. Yoxsa mənim nə istəyəcəyim? Hər yer yayıb olsun. Bu atalığın bu vəziyyətə qoyduğu uşaqdır. Buyurun, baxın. Mən indi səsimi çıxartmayım. Mən danışmayım. Neyiniyim? İnanın, mən öz Instagram səhifəmdə paylaşmışam onu. Amma üzünü qapadaraq paylaşmışam. Qapadaraq paylaşmışam. Girin, baxın. Birinci qanunlara görə, ikinci mənim səhifəmə daxil olub ürək ağrısı keçirəcək insanlara onların səhhətinə görə. Qurabım. Yaxşı. Bəs biz onların səsi olmalıyıq da, dostlar. Kim olacaq onlar? 2 yaşı var. Məni intriqalara, məni nələrəsə çəkməyin. Bax, xahiş edirəm. Yəni, mənim dərdim o uşaqlardır. Marağım da yoxdur. Dediyim kimi, nə hansısa vəzifəm yox, nə iddiam yox. Nə sığınacağım yox, nə uşaq evində rəhbərəm. Lütfən, məni intriqalara, baxdım mənə bax o paylaşıma, bir-iki nəfər göndərdi, onlara da dedim, bəli, xahiş edirəm. Etməyin bunu. Mənim kimlərləsə uğraşacaq kimi, mənim fərdlər üzərində deyil işim. Mən uşaqlarla bağlı danışıram. Mən deyirəm ki, bu yetim, kimsəsiz, çarəsiz uşaqların səsi olaq. Çatdıraq, qabaqlarını alaq. Qoymayaq onların, dövlətin onlara verdiyi payı, yeməyi kimlərsə yesin.
Mən deyirəm ki, onların haqqını müdafiə edək. Döyülməsinə. Orada döyülən uşaq, incidilən uşaq sabah çıxıb sosial şəbəkədə oturub ən aqressiv şərhləri yazacaqdır. Həmən uşaqlardan nə sevgi görəcəksiniz, nə mərhəmət hissi görəcəksiniz. Çünki zamanında onlara nə o sevgi, nə də mərhəmət hissi verir. Biz nəyi veririksə, onu alırıq. Biz, budur məsələ. Yoxsa kim neynədi, kim nə tər elədi? Qanun, qayda ilə istədiyim budur. Məni çəkməyin bu şeylərə. Çəkməyin. Çəkməyin. Yaxşı. Bu proyekt neçə dənə, elə başda da o sığınacağın rəhbəri olmaq şey. Ədalətsizliyə uğrayanda tək başına dayanmışam yanında. Tək başına ərizənə hansı adam gedib ərizə yazıb rəhbərliyin stolunun üstə qoyar? Kim? Yalnız xoş gedən. Qədrini bilin. Bilin qədrini ki, bir günə ehtiyacınız yenə olacaqdır. Qısa bir ara. Tahirə xanım buradadır. Mikrofonu götürün. Tahirə xanım, əslində Sosial Xidmətlər Agentliyi dedi ki, mənim xəbərim yox, bizim xəbərimiz yoxdur bu məsələlərdən. Yəni, uşağınızın alınması məsələsidir. Bizə müraciət. Əvvəla, hər kəsə salamlayıram, axşamınız xeyir olsun. Xoşqədəm xanım, İmini Sosial Xidmətlər Agentliyinə mən iki dəfə özüm getmişəm. Körpəmin 40-ı çıxmamış, 40-lı 40-lı. Orada çağışan Tamirlan müəllim, üzrəm, soyadını unutmuşam, məni özü qəbul elədi. Özü qəbul elədi bir dəfə, hardasa qurbanlıq ayının vaxtından əvvəl. Bir də sonra, hətta bax, telefonumda da var, gətirə bilərsiniz. Sosial Xidmətlər Agentliyində bir nəfər xanım əməkdaş, düzü müəyyən indi səlahiyyətləri var. O dərəcəyə qaldı, bizim problem qərizləşəndə o xanımla olmadı. Yəni, onlar, belə deyim, mən onlarla bağlı müraciət elədim ki, mən bir həftəliyinə verdiyim halda mənim uşağım qaytarılmır. Uca iki aydır. Hətta bax, bunu qonşu kanalın rəhbəri, necə yəni bir xəbəri yoxdur? Qonşu kanalın, belə deyim, oradan onlara zəng getdi, əlaqə saxlanıldı. Yox, o demir ondan. O deyir ki, bu işi biz eləməmişik. Yalan deyir, iminli olarıq. Bilsiniz, onlar deyir, şeydir, müəssisənin rəhbəri gelib. Müəssisənin rəhbəri də deyir ki, mənlik deyil, sosial xidmətləri nə cür plan çızır, mən o ilə gedirəm. Bəli, amma hər ikisini Tamirlan müəllimdən, Kəmalə xanımı, mətbuat katibi, Rüfətin, belə deyək, ikisinin əməkdaşlığı bu ikisinin arasındadır. Bax, bu boyda bizim işimizin ləngiməyini də, çünki mənə dedi, narahat olma, biz heç bir vaxt ana ilə evladı ayırmaq fikrində deyirik. İminin Sosial Xidmətlər Agentliyinə Tamirlan mən də inandım. Üstəlik də Qurban Bayramı yaxınlaşırdı, dedi, bir həftə 10 gün olmayacaq falan öləcək. Mən inandım, sən demə, buradan məni aldadır, buradan işi qaldırarlar icra nümayəndəliyinin əlindən prokurora. Mən o bir kanal, efirə gedəndə mən orada bildim ki, hətta o prokurora qalxıb mənim analıq hüququmu müvəqqəti olaraq məhdudlaşdırılma qərarı verirsin. Bununla bağlı. Mən o təsəvvüzə gəlir, mən o kanala getməsəm, heç ondan da xəbərim olmayacaq. Dəhşət, uşaq əlindən alınacaq. Alınır, özüm də verirsin məhkəmiyə. Nə səbəblə, hansı səbəblə? Mən məcbur oldum, prokuroruq gəldi, prokurorun daha sonra əməkdaşı gəldi. Deməli, sənin məsələnlə bağlı mən müraciət eləmişəm Sosial Xidmətlər Agentliyinə. Düzdür, hələ ki Sosial Xidmətlər Agentliyinin rəhbərini tapa bilmirəm. Dünyanın hər tərəfində axtarışları yekunlaşdıran Xoşqədəm Baxşəliyeva 15 il əvvəl gedib İraqda Tahə Yasin Ramadandan o cür o vaxtlar onlara yaxınlaşma, o vaxtı o müsahibələr almaq çətin idi. Onu edən bir jurnalist çox təəssüf ki, mən öz başarısızlığımı elan edirəm ki, mən Sosial Xidmətlər Agentliyinin rəhbərinin qəbuluna düşə bilməmişəm. Amma o agentlikdə işləyən bir şəxs Murad Həşimov mənə deyib ki, 6-cı gün zəng elədi. Dedi, Xoşqədəm xanım, bu xanımla bağlı sizin müraciətinizi nazirliyə çatdırdım. Uşağa sənəd düzəltmək üçün araşdırmalara başladı. Mən də elan etdim ki, əziz dost, bu uşaqlar təhsilsizdir. Yəni, bu uşaqların doğulduğu xəstəxana yerlə yeksan edilib, arxiv yoxdur ki, bu qadın gedib arxivdən uşağının sənədini düzəltsin.
Siz indi nazirliği olarak göreviniz necə ki alıp hansısa bir uşaq evine koyuruq. Yani biz deyirik ki uşaq evlerin məsələsi yekunlaşsın, sığınacaklar olmasın, artık ailelerin himayesine verilsin uşaqlar. Dünya artık bu müstəvidə işləyir, artık qonşu ölkəmiz Gürcüstanda artık neçənci il idi, 2012-ci il idi artık bu məsələ var idi, gedirdi və bugün yoxdur. Biz bunun sənədlərini düzəldək. Mənə deyibdi ki, araşdırmalara başlamışıq. Valla bağlayın efirə. Ramanla bağlı mənə sual verirlər ki, başqa uşaqlar da var, onları efirə çıxartmıram. Onları yönləndirmişəm bəzi qurumlara. Şikayətlər var çünki çox ciddi şikayətdir. Mən o şikayəti efirə çıxara bilməzdim. Onu yönləndirdim. Hüquq mühafizə orqanlarına araşdırmalar da artıq mənim bildiyimə görə bugün başladı. Həmən o başqa bir uşaqdır. Ona görə mən dedim Ramalla da gedim görüşüm. Tamaşaçılar mənə yazır ki, Ramal məsələsini qoyduz kənara. Qoymadım, ey canım mənim, əzizlərim. Sadəcə olaraq bu uşağı aparıb harda saxlayırlarsa, deyir ki, uşaq reabilitasiyadadır. Bu uşaq dəli deyir, psixoloji problemi yox, heç bir şey yox. Hansı psixoloji? Nədən reabilitasiya? Xoşqədəm xanım, üzr istəyirəm. Eyni mənə deyilən sözlərdir ki, necə ki mən verdim uşaqlarına, o dedilər, hüquqi cəhətdən araşdırma gedir. Mən də o vaxt, bax, hər iki sanatoriyada olanda dedim, ünvanı verin, mən evlatlarımı bir görüm. Onda eyni sizə deyilən sözü mənə də dedilər ki, uşaqlar reabilitasiya. Ay bala, mənim uşağım dəli deyil. Deyil, xəstə deyil. Nə, niyə reabilitasiyada olmalıdır? Yəni, lap xəstədir. Siz deyənə mən razı. Ən azından mən anayım. Bir gedim evladım, balam da görsün ki, anam onu atmayıb. Yəni, məsələ budur ki, üstəlik Ramalla bağlı hələ ki Sosial Xidmətlər Agentliyi Ramalla görüşümü gecikdirir, dostlar. Mən də ona görə görüşə bilmirəm. Məndən Ramalla bağlı xəbər istəyirsiniz. Bir də kamerasız, filansız da bu görüş. Bu nədəndirsə, verilişlərdə, televiziyada sizin yadınıza düşür ki, uşaqların yüzü açıq olmalıdır. Elə şey yoxdur. Siz diqqətlə baxın, görün, harada uşaqların yüzü açıq gedir. Sən axtar, amma Rusiya vətəndaşı uşaq gələndə belə mən onun üzünü bağlayıram. Ya, ben çəkilişə getmirəm, eləmirəm, uşaqla görüşəcəm. Niyə icazə vermirsiniz? Xoşqədəm xanım. Səbəb? Ona görə mən hər bir vicdanlı və ədalətli seyircimdən, izləyicimdən istəyirəm. Bir kərə o sığınacaq və uşaqlar evi ilə bağlı nə faktlarınız varsa anonimlik qorunur, bizə müraciət edin. İkincisi, uşaq məsələləri həssas məsələsidir. O uşaqlar kimsəsizdir, anasızdır, atasızdır. Mən bəlkə də bir uşağa, bir valideynin əl qaldırması ki olmaz, onda belə adam susar deyər onun ata-anasıdır, ona el qaldırır, sonra alıb bucağını öpəcək. Amma atasız, anasız uşağa, onun yeməyinə, onun haqqına göz tikmək ən böyük Allahsızlıqdır. Düz deyil. İndi Allahsız Allahdan danışır, vicdansız vicdandan danışır, saxtakar səmimilikdən danışır, yalancı dürüstlükdən danışır. İndi belə bir zəmanədə, amma əgər içimizdə 5-3 nəfər də dürüstlük, Allah qorxusu içində varsa, biz bu uşaqların yanında olmalıyıq. Sonra, biz bilirsiniz ki, keçən həftə bir, dedik ki, belə bir hərəkat başlayaq. Uşaq evlərində yaşayan uşaqların dostu, könüllü bir ictimai birlik. Minlərlə mənə müraciət gəlibdir. Və biz onunla da bağlı, Sosial Xidmətlər Agentliyi bu məsələlərə baxmır. Amma biz bununla bağlı müraciəti indi hazırlayırıq Heydər Əliyev fonduna və Leyla xanıma şəxsən. Bir də Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinə. Çünki Sosial Xidmətlər Agentliyi inanmıram ki, bu istəyimizə də cavab versinlər. Mən inanmıram. Çünki mən əgər bir agentliyin rəhbərini tapa bilmirəmsə, jurnalist olaraq, o mənim məktubumu oxuyacaqmı, oxumayacaqmı? Deyə bilmərəm. Mən bir sual vermək istəyirəm. Bax, evladınızın 10 yaşı var, 4-cü sinifə getməli olduğu halda məktəbə getmir.
Niyə bu belə olub? İndi belə deyim, müəllim. Necə ki, mənim bu proses başlayandan mən sosial xidmətlər agentliyi qarşıqı ki, qapısına dəfələrlə getdim ki, mən bunu... Ay, bu yay başlayıb. Yox, onu demirəm, xanım, üzr istəyirəm, bircə dəqiqə. Ki, yəni, mən bu sənədi düzəltmək üçün ən azından sağlamlıq lazımdır, düzüm, ala bilmirəm. Yaxşı, siz 10 il qabaq gələ bilməzdiniz Xoşqədəm xanımın yanına. 10 il qabaq gəlsəydiniz, o sizin uşaqlarınızın bütün sənədlərin düzəldərdir. İndi ola bilər, insanıq, o da olsun mənim səhvim, hələ mən demirəm. Hələ sizin bax, bu iki uşağınızın bu problemi ola-ola, getmişsiniz may ayında üçüncü uşağı dünyaya gətirir. Bu səhlənkarlıqdır. Səhlənkarlıq yox, müəllim, səhlənkarlıq məsələsi deyil, müəllim. Yox, bir dəqiqə, gəlin reallıqdan danışaq da. Bugünkü gündə hamıya məlumdur ki, bu üç uşağa sizin nə maddi gücünüz çatır baxmağa, nə də mənəvi. Ona görə mən tərəfdarıyam ki, uşaqlar bəlli yetkinlik yaşına çatana qədər dövlətin müəssisələrində xeyr, heç vaxt. Mən nə vaxt başımı yerə qoyub ölərəm, mənim balalarım məktəbə yatar. Övladınıza məktəbə aparmamısınız. Mən dəxli yoxdur, zəhmət çəksin, o dövlət qurumu var. Necə olur? Siz? Hər bir yerdə müraciət edirəm. Necə olur? Hara müraciət edirəm? 10 yaşına qədər hara müraciət edirəm? 11 il zülüm çəkdim. Bircə dəqiqə müəllim. 11 il zülüm çəkdim. Mənim o sosial xidmətlər agentliyi ilə götürək də 20 qəpik ayana, elə bu 1 manatı, 10 manatı ayda nə balana ver, xərçdə deməyəndir. Mənim balalarım müəssisəyə gedən kimi sırası 275 manat uşaqlara kəsildi. Xeyr ola. Bax, niyə kəsilir? Mənə də 270 istəmirəm. Sosial xidmətlər verir. Bəli, bəli. Bax, elə uşaqlarımın geri qaytarmama səbəbi də məhz budur, qurban olum sizə. O, hər uşağa görə. Siz uşaqlarınızın geri qaytarılmama səbəbi düzgün qidalanmağıdır və güvənli şəraitdə yaşamalıdır. Mənim uşaqlarım heç kim qidalandı. Mən geri gəlsəm, mənim. Düzgün qidalanılır. Gəlin mənə 3 dənə uşağa necə baxacaqsınız? Rama bəy, həmin kim? Necə baxacaqsınız? Bu mənim əlim. Bəs uşaqlar harada qalacaq? Harada qalacaq? İndi 11 il, hani, kimin qapısında qalır? 11 il məktəbsiz qalır. Ay, siz necə saxlamışsınız uşaq? Məktəbsiz qalır. Sənə bir sağlamlığı vermiyiblər. Mən neyinə məliydim? Deyirəm, gələrdiniz Xoşqədəm xanımın yanına da. Niyə hər şeyə görə Xoşqədəm xanımın yanına gəlməlidir? Büdcədən pul ayırır ona, verməlidir. Xoşqədəm xanım eləməlidir. Sizdən başqa heç kim problemi həll eləmir ona görə. Niyə mənim yanıma gedib müraciət edir? Müraciət eləmişəm. Sosial xidmətlərə gedir, niyə verir? Eşidirsiniz məni. Sizdən başqa heç kim problemləri həll eləmir. Bunu biz 15 ildir şahidi olduq. Hətta mən neçə dənə bax yerdə. Neçə yerdə? 15 ildir siz tək. Mübarizə aparırsınız. Elmir bəy, düz deyir. Yetim, kimsəsiz, itmiş insanlar üçün hər sahədə. Bəli. Və sizdən başqa heç kim məsələlərə həll eləmir. Mən yaşamışam, belə deyim, bir ildə gəlmişəm. Onu da ki, yəni oradan bura mənim qalacaq yerim yox. Bir şey yox. Mən bəyə etiraz edirəm ki, çünki həmin dediyiniz sosial xidmətlərə nazirliyə anahtarları atmır. Bütün də bağrına basır. Elə kömək həmin o dövlət. Zəhmət çəksin, mənə kömək eləsin, balalarımı saxlayıram. Uşaq birincisində getməyib. Getməyib. Kömək getsin. Həmin aidiyyatı qurumlar sənədlərin üzərində uşağın təhsil almasında onlar da Zülfiyyə xanım, əgər o elədirsə, bəs üçüncü uşağı niyə gətirirsiniz dünyaya? Mən də oldu da, oğlum eləmişdim, kim elədi? Oğlum eləmişdim, mən baxdım təkəm, hara müraciət edirəm, mən bir dənə sağlamlıq deyirsən, aidiyyatasam, onlara gəlməlidir. Siz təksiz deyirsiniz, müqəddəs ruhdan dünyaya gətirməz sizə uşağı. Mənə dedim, bir evim ola, bir eşim ola. Mən mala baxmırdım ki, onun uşağı mənə gəlir. Bunu deyirik, ay xanım, eviniz yox, eşiniz yox. Bu üç dənə uşağı hansı şəraitdə böyüdəcək? Başıma dönüm sənin. Evi, o nə qədər ev eşi olmayan, kirələrdə qalan uşaqlar. Yox, amma onların uşaqları məktəbə gedir. Niyə bir mənə gəldi, eləmi? Onların uşaqları məktəbə gedir, kirədə yaşasalar da. Hamının uşağı xeyr. Mənim uşağımı məktəbə getməni deyirəm, mənə kömək durar. Bir saniyə xahiş edirəm. Bir saniyə. Heç bir uşaq anasının yanında xoşbəxt olduğu qədər heç yerdə bəli, xoşbəxt. Mənim supumu yesin. Mənim belə deyim, yavan çörəyimi yəndə, zəhətə bilirəm balam mənim yanında. Yox, bu bir mənim. Siz övlad böyüdürsünüz. Rəmal, icazə verin, vaxt məsələsi var. Ay xanım, vaxt məsələsi var. Mən digər mövzuya keçməliyəm. Onun atası eləməlidir. Onun babası eləməlidir, nənəsi eləməlidir. Kim eləməlidir? Rəmal, bir saniyə xahiş edirəm. Bir saniyə, xanım, bir dəqiqə. Bu qadın uşağını atmır, əgər elə kömək eləyən isə, bu qadını evinə görə qınıyırıqsa, gəlin biz hamımız yığışaq, qadına ev kirayə tutaq, qadın da uşağına götürüb baxsın. Biz niyə bütün uşaqları qadınların əlindən alıb uşaq evlərinə yerləşdiririk? Hə, uşaqları uşaqlar, baxır da bu qadın. Bir saniyə, bir saniyə.
Baxır da bu qadın. İmtina edir şu anda. Başımı yerə qoyacaq. Elə şey yoxdur. Onda mənim balalarım hansı müəssisə gedəcək. İcazə verin. Başqa mövzuya keçirəm. İcazə verin. Uşaq ananın yanında qalmalıdır. Dünyanın inkişaf etmiş ölkələrində uşaq evləri sığınacaq deyilən mövzu yoxdur artıq. Ailələrə himayə verilir. Himayəyə verilir. Elə bunun neçəsini Almaniyada mənim əlimlə verilibdir. Bu sığınacaqlar da yığışdırılmalıdır. Birinci sığınacaqlar dövlətin nəzarəti altına keçməlidir. Sosial xidmətlər agentliyinin, ümumiyyətlə ayrıca hansısa qeyri-hökumət təşkilatının, ayrıca hansı yığışdırılmalıdır bunlar. Dünyada bunlar ləğv olunur. Biz bunu yaradırıq. Niyə? Niyə görə hansısa qadın əziyyət çəkməlidir, hansısa xeyriyyəçinin puluna göz tikməlidir uşaq? Bunu keçirmək lazımdır. Dövlət elə maliyyələşdirsin və sonra da uşaqları himayəyə vermək, nə bilim, hansısa ailələrə övlad həsrətində olan və növbədə dayanan minlərlə ana, ata var. Dövlətin yükünü azaltmaq lazımdır. Biz niyə dövlətin yükünü çoxaldırıq? Biz niyə uşaqları ana saxlaya bilərsə, əlindən alıb veririk uşaq evini, orada say artırırıq? Olmaz. Neyse, bu mövzu mənim gündəmimdədir, səni axtarramın gündəmindədir, başlatmışam, sona qədər də gedəcəm. Yenə də Sosial Xidmətlər Agentliyinə müraciət edirəm. Ramalla bağlı mövzumuz gündəmdədir, Ramalla görüşmək istəyirəm. Sosial Xidmətlər Agentliyinin 2 gündür, 3 gündür tapa bilmədiyim rəhbəri Vüqar müəllimdən xahiş edirəm və ya onun işçilərindən izləyənlər varsa, çatdırın ki, Xoşqədəm Baxşəliyeva onun WhatsApp nömrəsinə mesaj atıbdır. Lütfən onun vaxtı varsa dinləsin, yoxdursa müsait zamanı olanda yazsın, mən ona zəng eləyərəm. Yox, bir dəqiqə. Mən... Necə? Bircə saniyə. Yox, vaxtımız yoxdur. İldırım məsələsinə keçirəm. Səddam Hüseynin vaxtı oldu. İldırım məsələsinə keçirəm. İldırım məsələsinə keçirəm. Amma ondan öncə Jailə xanım Qarayevanı mən dəvət edim. Sujetimizi izləyək. Aksiyalarımız gedir dostlar. Həftənin 6 günü Jailə Qarayevaya müraciət edə bilərsiniz. Deməli, 050-363-10-02 əlaqə nömrəsidir. Bizim uroloq-androloqumuz Bəxtiyar Hüseynovun yanında uroloji-androloji əməliyyatları icbari sığorta ilə həyata keçirə bilərsiniz. 055-694-40-50 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqani Həsənov 2 oktyabr Şəki, 3 oktyabr Bərdə, 9 oktyabr Quba, 12 oktyabr Balakəndə olacaq. 050-603-81-82 izləyək sujetimizi. Mənim oğlum epilepsiyadan əziyyət çəkirdi. Bir neçə ilidir əziyyət çəkirdi. Hansı həkimə aparmışdım, hansı həkimə doktora aparırdım. Dərmanlar içirdi, köməkliyi olmuyordu. Tutmaları tutanda uşağın, valla ailəcən biz də narahat olurduq. Başqa həkimlərin yazdığı dərmanı içdiyinə baxmayaraq, xeyri yox idi. Yenə də tutmaları tuturdu onu. Doktor Jailə xanımı yanına gətirəndən sonra, Allah kömək olsun. Yaxşı oldu, hər şey öz qaydasına düşdü. Əvvəl içdiyi dərmanlardan yaddaşı da yaxşı dögür idi, özündə dögür idi. Jailə xanımı yanına gətirəndən sonra, Jailə xanım ona resept yazandan sonra, onun yaddaşı da öz yerinə gəldi, ondan sonra hər şey yaxşı oldu. Yəni, ailəcən biz də rahatıq. Epilepsiyadan əziyyət çəkənlərə tövsiyə edirəm ki, belə bir xəstəlikdən əziyyət çəkənlərə tövsiyə edirəm ki, buyurub Jailə xanımın qəbuluna gələ bilərlər. Təşəkkür edək Jailə xanım Qarayevaya. Türk Nevroloji Dərnəyinin üzvü uzun müddət bilirsiniz ki, Türkiyə Ankara Qazi Xəstəxanasının nevrologiya kafedrasında çalışıb. Doktor, epilepsiya və yaddaş zəifliyi ilə bağlı. Bəli, epilepsiya ilə bir xəstəlikdir ki, hər dəfə qıc olma tutmaları olduğu zaman beyində müəyyən sinir hüceyrələrində pozulmalar yaranır ki, bu da yaddaş zəifliyinə gətirib çıxarır. Həmçinin epilepsiya əleyhinə bəzi dərmanlar yaddaş zəifliyi yarada bilər. Pasientimiz bizə müraciət eləyəndə həm bir neçə epilepsiya əleyhinə dərman qəbul edir,
eləyirdi, həm də yaddaşı çox zəifləmişdi. Epilepsiya əleyhinə dərman qəbul etmək o demək deyil ki, tutma dayanacaq. Biz o dərmanları azaltdıq və dəyişdik. Epilepsiyanın sağalması üçün doğru dərman seçmək lazımdır. Epilepsiyanın növünə uyğun dərman seçmək lazımdır. Biz o dərmanları tamamilə dayandırdıq və iki dərmanla epilepsiyaya son dedik, həmçinin yaddaş problemini də ortadan qaldırdıq. Kiçik bir çağırış etmək istəyirəm. Bəzən tutması olmadığı halda bəzi uşaqlara epilepsiya diaqnozu qoyulur. Yəni EEG-də patoloji dalğa çıxa bilər, amma tutma yoxdursa, epilepsiya meyillik, epilepsiya hazırlıq deyə bir diaqnoz yoxdur. Epilepsiya ya var ya yoxdur. Övladınıza boşuna əgər tutma yoxdursa, epilepsiya əleyhinə dərmanlar verməyin. Yəni əgər sizin övladınıza elə bir dərmanlar yazdırarsa və tutmalar yoxdursa, həftənin 6 günü Jalə xanım Qarayeva çalışır, saat 7-dən işinin başındadır. Təkcə epilepsiya qıcı olmalarla bağlı deyil, yaddaş zəifliyidir, nitqdə uşaqlarda problemlər, kəkələmə, tiklər var, sonra yuxu pozuntuları var, migren, panik atak, beyin qan dövranı pozunluğundan əziyyət çəkənlər. 053-163-10-02, bax bu nömrəni yazın, Jalə xanım Qarayevanın yanına gəlin. Və keçirəm İldırım Mahir məsələsinə. Dostlar, biz Mahirin yoxa çıxdığı gündən bir neçə, daha doğrusu belə deyək, Mahir yoxa çıxır, sonra onun dostu olan 98 kilo qızılı əlindən alınan Şenol öldürülür. Amma necə öldürülür? Evində özünü güya boğub öldürür. Əslində isə sən axtarıram bu araşdırma ilə bağlı elə yerlərə gedib çıxıbdır ki, mən deyirəm ki, həqiqətən bu dünyada nələr baş verirmiş, bizim xəbərimiz yox imiş. Qısa bir ara. Aha, Diyanın, biz ancaq... Biz Sosial Xidmətlər Agentliyindən ancaq mesajlaşırıq. WhatsApp-la. Hə, yox, cavab vermir, amma mənə yazır. Verdiyimiz məlumatlar təhrif olmuş formada təqdim olunur. Efirdə hansı məlumatdır bilmirəm, dediyi sözləri demişəm. Onu da deyim ki, əməkdaşlarımız gün ərzində Tahirə xanımla dəfələrlə əlaqə saxlamağa çalışıblar. Uşağı ilə bağlı sənədlərin hazırlanmasında müvafiq dəstəyi göstərmək üçün bunu haqlı deyirlər. Çünki mənə demişdilər ki, əlaqə saxlayacaq. Bu doğrudur. Yox, yox, xanım, bunu bilirsiniz, niyə bilirəm? Mən getmişəm. Lakin, ay xanım, bugündən danışılır. Ey, telefonu götürməmsin. Ay xanım. Ay xanım, bilirsiniz, indi danışır. Dün 6-cı gün biz danışmışıq. Sənə bax, gətirin görək, onun telefonunu bura gətir. Gətir biləcəm indi. Lakin xanım əvvəlcə telefonu açıb əməkdaşlarla aqressiv formada danışıb, sonra isə ümumiyyətlə zənglərə cavab verməyin. Xahiş edirəm, bu məlumatı da nəzərə alasınız. Gətirin onun nömrəsini. Bugün sizə zəng gəlib, xahiş edirəm. Nə vaxt gəlib? 6-cı gün. Mikrofon. Mən birinci dəfə çıxdım efirə, birinci ilk günü. Onun səhərsi günü Tamirlan müəllim əlaqə saxladı. Halbuki mən bu 3 ayda Tamirlan müəllimlə elə atdı qadın. Ay xanım, indi gəldin, yox, gəldin, yox, bir, əlaqə saxladı. Ay xanım, bir dəqiqə də başa dönsən. Mən o uşağımın sənədlərinlə bağlı, nə bilim bu uşaqları ala bilməməyimlə bağlı hər dəqiqə əlaqə saxladıqca mənə cavab vermirdi. Mən məzuniyyətdəyəm, məzuniyyətdəyəm. Mən də dedim, mənə dedi ki, yox, onu niyə öz dediyini demir ki, xanım, sizə biz yaraşdırmadıq, efirə çıxıb sosial xidmətləri orada bir adını hallandırmağa. Neynəmişəm? Ay xanım, indi o deyir. Mən də ona görə agresiv cavab vermişəm. Bu işi biz həll eləyirik. Adamlar sənin uşağının sənədini düzəldir. Siz nə naz eləyirsiniz? Xanım, naz yox, mənə deyir ki, efirə ilk gün çıxdığım günü səhəri deyir ki, gəlibsə yoxsa yox. Gəlib yoxsa yox? Gəlib məni qıraqlandırmağa. Mən, yox, deyir ki, gəldir, xanım mənə belə eləyir. Keçirəm, Mahir məsələsinə keçməliyəm. Mənə deyirsiniz, niyə orada bizim adımızı hallandırırsınız? Bir dəqiqə. Xanım. Həmin o Tamirlan müəllim. Niyə sinifcəsi? Danışan mənəm onunla. İcazə verin, dostlar, icazə verin. Vaxtımız çox azdır. Ay xanım, bir dəqiqə, bir dəqiqə. Xanım, mən sizdən xahiş eləyirəm. Məsələnizi ictimailəşdirmişsiniz, haqlı etmişsiniz, düz etmişsiniz, uşaqların sənədindən gedir söhbət, uşaqlar incidilən
sanatoriyaların adı çəkilib, verilibdir hüquq mühafizə orqanlarına, o araşdırma onlarlıqdır. Amma bu sənət məsələsini mən nazirlikdən xahiş eləmişəm. Və bunlar da sizə kömək eləmək istəyir. Xahiş eləyirəm. Nazı, şeyi, hamısını koyun. Sənədə görə eləmədi, valla. Mənə dedi ki, sizdən gözləməzdik. Bizim adımızı orada niyə anlandırmışsınız? Bizim adımızı niyə anlandırmışsınız dedi. Onda indi bu günləri mən efirdən sonra... Həmin tam eləməlim. Dedi ki, biz sizdən nə var, nə var? Xoşqədəm xanım. Mən ora iki dəfə gedən günü, mənim orada Sosial Xidmətlər Agentliyindən gələn vaxtı, belə deyim, yox, bunu taksi pulunu onlar yönmədim. Tahirə xanım. Tahirə xanım. Tahirə xanım, o dedikoduları qoyun kənara. Günahlandı ki biz... Tahirə xanım, icazə verirsiniz. O dedikoduları qoy kənara. Bizə uşaqların sənədi lazımdır. Sənin uşaqlarının sənədini düzəlsin, uşaqların məktəbə getsin. Bundan sonraki proseslər şikayətlərdə də haqlısınız. Şikayətlərinizdə heç vaxt haqqınızdan vaz keçməyin. Bitti. İndi keçə Yıldırım məsələsində. Deməli, Vilniusda başladığımız bu araşdırma zamanı şok detallar ortaya çıxır. Deməli, o Türk iş birliyində olduğu adam ki var, o adamın bir dostuna çıxdıq, Mustafa bəy adlı Türk vətəndaşı. Bugün onunla bu barədə danışdıq və məlum oldu ki, Mahir itəndən sonra Şenol bəy evində ölü tapılıb. Və bunu belə əlaqələndiribdilər ki, güya Şenol özü-özünə qəsd edib. Və həmən vaxtı Şenolun əlində olan 98 kilo qızıldan isə xəbər yoxdur. Amma öncə mən Litvadan gedir söhbət və 98 kilo qızıl müsadirə olunur Litvada deyilənlər. Ancaq mən hələ öncə bir sujetimizi istəyirəm izləyək. İldırımı tanıyan və İldırımın ən yaxın dostu olan şəxs danışır. Mən Xaçmaz rayon Qusar Şəkən sakini Əziz Yağut Ağoğlu. Yağut bəy, Vilniusdə yaşamısınız? Bəli, Vilniusdə yaşamışam. Deməli, 89-dan 2012-ci ilə, 11-ci ilə kimi. Bizə özünüz müraciət elədiniz. Mahir və İldırım qardaşları ilə bağlı deyəcəklərinizin olduğunu dedik. İldırım Cəbrayıl o mənə dost idi. Neçənci ildən dostlaşmışdınız? Öyle mənim skladım var idi orada, optoğu. 96-cı ildən orada şirkətim var idi. İldırım necə biri idi? Belə bayaboy idi, belə də qorxurdular hamısı ondan. Bu idmançı idi o. Deyirlər qeyri-qanuni dəstəsi var. Xeyr, o şəhərdə qeyri-qanuni dəstə heç vaxt ola bilməz. Rekord kimi İldırımı qələmə verirlər. Bəli. Bu işlə məşğul idi ya yox, o sonra? O, mənim skladım olub da. Əgər rekord olsaydı, gəlin məndən pax tələ bilərdi. 2 ilə qədər İldırımla dostluq əlaqədir. Ölənə kimi. Tamam, rekord olmuyor, başında dəstəsi olmuyor. Onda İldırım nə ilə yaşayırdı, nə ilə dolanırdı, harada iş? Bilmirəm, hansı bizneslə məşğul olurdu. Mən heç kəsin bizneslə məşğul olurdu. Maraqlı deyil idi. Elə dost deyəndə, dostu Azərbaycanlı gəlir, yoldaşlıq edirik də, belə sırf dost deyil idi ki bu. Mən axırıncı dəfə onu harada gördüm, axırıncı dəfə. Mən Ukraynadan mal gətirdim, qoz ləpəsi. Şəhərdə maşınla gedirdim, gördüm bir dənə maşın Megatlədir. Verim maşını kənara saxladım, gördüm bu da yoldaşına. Neysə, getdik kafedə oturduq, söhbət zad elədik onunla. Mən getdim, çıxıb getdim, Ukrayna gəldim, eşitdim ki, İldırım Cəbrayılov yoxdur. Neçənci ildə? 2005, bəbəli olardı. İldırımın qardaşı Mahirdir. Bunu eşitmişdim onun haqqında, mən eşitmişdim ki, güya onların qızıl magazinləri olub, Kalmasda, Vilniusdə, Türk də işləyib onlarla. Mənəm Türki, eşitdim ki, güya Türki kimsə öldürüb. O, şimdi isə belə şeylər eşitmişdim. Türkü öldürüblər? Kimsə öldürüb. Çünki ölüm işləri çox olurdu. Onda bespri deyildi. Litva şəhəri, Sovet hökuməti yıxılan vaxt. Sonra, müəyyən vaxtdan sonra eşitdim ki, İldırımın oğlu da göldə boğulub. Baltupe rayonu var orada. Germaniya gedməli idi, vizası adı var idi. Uşağın, bilməm neçə yaşı var isə, göldə boğuldu. Göldə boğuldu o, eşitdim. Boğulublar, indi onu ekspertizə təyinir də. Mən onun toçun deyəmərəm ki... Ekspertizə də edilməyib. Edilməyib, Çünki həmən an İldırımı da yoxa çıxarır.
İldırım ondan qabağa yoxa çıxmışdı. İldırım ha zəng edirlər ki, uşağın boğulub göldə, ildırım çıxır. Kim deyir onu ki? Ailə, həyat yoldaşı. İldırım oğlundan qabağa ölüb axar. İldırım eyni ildə olur. İldırım oğlunun boğulma xəbəri ilə evdən çıxır. Və o da işte. Yaxşı, Vesna adında biri də olub. Hə, o Litov olub, Litov. Litov bandası da var idi o şəhərdə. Mahirin ölümü ilə bağlı İldırım... İldırım deyirdi ki, qardaşım itib, yoxa çıxıb bu şəhərdə, amma şübhələnirdi bunların ikisindən. Rəhimlə, Rəhim Sədiyevlə, Mahir Həmzəyevlə şübhələnirdi. Hə. Ona görə də onların arasında konflikt var idi. İldırımla onların arasında konflikt var idi, bəli. Yaxşı, orada qara var. O ölüb. O, naçalnik poiz işləyib Vilnius, Moskva. Bu yaxınlarda zəng edəndə məlumat verdilər ki, qara rəhmətə gedib. Mənim əlaqəm var ora Vilniusla. Bəs orada Bağban adında biri də var. Bağban o qaranın başçısı oldu. Ölməyib o. Çünki üç nəfər ölüb, mənə dedilər üç nəfər ölüb. O, bəli. Mahir İldırım qardaşları və onların dayısı olub, qohumu olub. Vadar var da indi oradadır. Vadar. Bəli. Yəni Vadar orada nə işlə məşğul oldu? Vadar alverlirdi də bazarda, ömür boyu alverlirdi bazarda. Vilniusun Kalvariya bazarında. İndi yəqin ki, çoxdan da alverləmir. Çünki onu deportasiya eləmişlər. Sonra təzədən məhkəmə yolundan qayıtdı ailəsi olduğuna görə Vilnius şəhərində hal-hazırda yaşayır orada. Yaxşı, bu İldırımla Mahirin yoxa çıxmasında Vadarın əli ola bilərmi? Və qeyd edeyim ki, bu şəxs bir nəfərin adını çəkibdi. Çünki İldırım onunla görüşdə həmən şəxsdən danışıbdı. İzləyək ikinci hissəni. Bu İldırımla Mahirin yoxa çıxmasında Vadarın əli ola bilərmi? Xeyr, ola bilməz. Xeyr. Xeyr ola bilməz. Xeyr ola bilməz. Bütün orada təmiz hər şeyi mən qəşəng bilirəm. Ola bilməz. Yalandan yıxmasınlar onu bunun üstünə. Özləri zaddan çıxmaq üçün vəziyyətdən. Mən eşitmişdim ki, güya maşınını meşədən tapıblar. İçində sənədlər. İldırımın, bəli. Mən eşitdim ki, maşınını meşədən tapıblar. Sənədlər içində. Maşında bir şey yoxdardı. Özü yoxdur. Özün də şəxsiyyət vəsiqəsi, maşının sənədləri də bu sənədlər. Bəli, bəli, meşədə tapın. Mən eşitmişim də danışırdı orada hamısı ki, belə bir də söz, o danışır, bu danışır. Deyirsiniz ki, İldırımın itdikdən sonra maşını meşədə... Bəli, meşədən eşitmişim. Bu onu göstərir də, fakt onu göstərir. İldırımın işi ilə bağlı hər hansı bir hüquq mühafizə orqanları tərəfindən araşdırılma aparıldı görəsən? Litvada, mən yazmışam, mən şəxsən, mən özüm yazmışam. Ki, neçindən ölüm işini yazmışam, Litvanın generalı prokurorluğuna şəxsən. Cavab da almışam məndədir burada, dokument. Yazdı ki, 10 ili keçdiyinə görə srok davması, ölüm işləri araşdırılmır. İbrahim Quliyevin də yazmışam, İbrahim Quliyev də öldürülüblər orada. Vilniusda. İbrahim Quliyev, Mahir, İldırım qardaşları, daha hansı ölüm işləri var idi, daha kim? Orada deməli istintaq qoy araşdırsın qəşəng, onu istintaq bir-bir zəncirvari tapacaq özü. Bunlar hamısı bir-birinə bağlıdır. Bəli, istintaq orqanı 96-cı ildən başlasın ya 90-cı ildən bir-bir araşdırmağa hamısını bir-bir tapacaq. Mahirin ad gününə aparıldığı məsələsi var. Onu eşitmişəm, hə, Azərbaycandan aparıblar. Azərbaycandan gəlib aparıblar. Mahirin satmaq üçün aparılıb da, yəni bu bir plan. Bilmirəm nə indi onların arasında nə olub, söhbət bilmirəm. Mən Mahiri şəxsən tanımırdım, heç o türkü də tanımırdım, ancaq eşitmişdim mən. Eşitmişdim ki, onların qızıl maqazinləri olub, bəli. Kalmosda, Vilniusda, bəli, qızıl işinə onlar baxır. Bəli, onlar qızıl işinə baxıblar da. Yəqin ki, o şəhərdə də qızıl işinə baxanı, yəqin ki, kiminsə harada imkanı varsa məhv eləməli də geçdiyiz. Azərbaycandan aparırlar Mahiri, o orada bir ad günündə iştirak. Bilirəm, eşitmişəm onu. Kiminsə Litovun reyketin ad gününə aparıblar ona. Litovun reyketin ad gününə hələ oradan da yoxa çıxıb eşitdim. Bizim Azərbaycandan aparıb onu, o həmən reyketə təhvil verib. Bu belə çıxır da, avtomatik belə alınır. İnanırsınız buna? Bu fakt var da bələncikdə. Fakta inanmaq olmur ki. Biri Azərbaycandan aparan Fuad adlı qızıl alim. Onu tanımıram. Fuad haqqında heç anlaşılmır. Mən müsahizatda gördüm. O sizin verilişdə gördüm, bəli. Mahirin ailəsi ilə bağlı, həyat yoldaşının olması ilə bağlı məlumatınız var mı? Yox, mən bir həyat yoldaşımı tanıyırdım, bazarda alverilirdi. Toçkaları var idi, birinci həyat yoldaşı, ikincisini tanımırdım. İldırımın yoldaşım elə belə bir dəfə görmüşdüm kafedə. Ofisə qutardı, getdi, ondan sonra mən onu görməmişəm. İki.
Mahirin və İldırımın yoxa çıxmasına məlumatlı olan şəxs Mahir Həmzəyevdir. Litvada Mahir Həmzəyev cəmiyyəti var. Cəmiyyət sədridir dedi və mən də Mahir Həmzəyevə zəng etdim. Bu şəxslə bağlı soruşdum. Dedi ki, bu vergidən qaçan bir şəxsdir. Bu dəfə mən bu şəxsin araşdırılması ilə başladım. Yəni, mən də gedirəm də, elə bil ki, torun içərisindəyəm, gedirəm. Bu dəfə mən həmən indi İldırım və Mahirdən danışan şəxslə bağlı araşdırmaya başladım. Amma səni axtarıram, elə bir verilişdir ki, bütün dünya baxır. Kim istəyirsə, valla, yəni burada anında, yəni bütün dünya sizi tanıyacaqdır. Gəlin. Və mənə zəng gəldi. Deyirdi ki, Mahirin heç nəyi olmuyor. Amma deyir, qızıl dükanları olur. Deməli, adam mənə zəng elədi. Bu şəxs ki danışırdı, ilk hissəsini vermişdi. Xoşqədəm xanım dedi, mən bu adamı axtarırdım. Nə yaxşı ki, bu adamı gördüm. O adam mənə çörək verən adam. Bugünkü işimi bu adama borçluyam dedi. Xahiş edirəm. Alo. Salam əleyküm, xoş gedəm xam. Sizi narahat eləyir. Bəli, bəli, çox şadım, çox şadım, çox şadım. Siz biraz öncə İldırımı tanıyıram deyən şəxs ki var, ha? Adı nədir onun? Bəli, bəli. Yaşar, Yaşar. Yaşar. Yaşar necə bir adamdır? O çox təmiz insan, çox tərbiyəli. Sizə necə deyim də, qurban olum Allaha. Ondan təmiz adam burada olmayım. Sizə çörək verən də budur deyirsiniz. Bəli, bəli, bəli. O biznesimi mən onun şotinə burada qoy. Bugünə kimi də. Mən 15 ildə onu axtardım mənim bacım. Sulçəyən onu verirsiniz də gördüm. Axtardınız, tapdınız. Bu adam İldırım və Mahirin yoxa çıxmasında, hətta İldırım onunla sonuncu dəfə söhbətində Mahiri ortadan götürən şəxsin adını deyibdi. Bu adam yalan danışa bilər. Mən demirəm, adını bir də deyə bilmək. Yalan danışa bilər. O ömür boyu yalan danışmaz. Xeyr, xeyr. Aydın. Mən ölümümə razıyam, onun sözlərinə, kəlmələrinə düzgün. Mən qəbul edim. Siz Şenol adlı bir türk vətəndaşı tanımısınız o vaxt? Yox, yox, onu bacım, yox, onu tanımam. Mən sizə necə deyim, düz danışım. Mən Yaşarı belə Yaşarla mənim salamələyim çox olur. Yaxşı, bəs Mahir və İldırım? Və İldırımla mənim salamələyim olur. İşitmişəm, mənim bacım, burada böyük şəhərdir də, bura bilmiş. Aha, necə bir adam kimi danışırdılar? Rekertdi, nədir, belə? Yox, onu mən yalan danışa bilmərəm. Yaxşı, Mahirlə bağlı? O Mahiri mən görməmişəm, mən işitmişəm. Necə bir adam? Mahiri yoxundan mən... Oy, tərifli dedi, yaxşı adam olub. Təmiz insan olub. Pulu, imkanı olan olub. Bəli, imkanlı adam olub, bəli. Aydındır, çox teşəkkür ederim. Pulu parası olub. Mən işitmişim. Tamam, sağ olun. Deməli, mən Mahir Həmzəyevi yıldım. Bu şəxsin İldırımla son söhbətini ona danışdım. O da dedi ki, bu adam başdan ayağa yalan danışır. Vergidən yayındığı üçün Interpolun axtarışındadır. Interpol tapa bilmir onu. Interpolun axtarışında olan efirə müsahibə verər. Bəli. Yox. Üzə çıxar. Həqiqətən də o hal-hazırda olduğu rayondan çıxa bilməz. Bəli, onu düzdür. Amma indi baxır hansı məsələyə görədir. Adam deyir ki, mən başqa ölkədəydim, geri qaydanda bir də baxdım ki, mənə işlər qaldırıblar və məni Vinusə buraxmırlar. Bu çox böyük bir araşdırmadır, əziz tamaşaçılar. Mahir və İldırım olayı elə bir olaydı ki, orada tək Mahir və İldırım ölmüyübdü. Baxın, biz gedirik, getdikcə yeniləri açılır. Mahirin yoxa çıxmasından dərhal sonra onun ortağı Şenolun ölüsü tapılır evdə. 98 kilo qızıl da ortada yoxa çıxır. Necə ki, Mahirin vardı elə ortadan yoxa çıxıb. Xumar xanım xəttədir mi? Qısa bir ara.
Qısa bir ara. Deməli, dostlar, Xumar xanım demişdi ki, ən sonda məni bağlayasın. Amma indi mənə deyirlər ki, Xumar xanım cavab verir. Şenol. Xumar xanım Şenolu da tanıyırmış. Və bizim əməkdaşlarımızın Türkiyədə apardığı Mahirlə bağlı bir araşdırma var. Xumar xanım dedi ki, Mahirin heç bir pulu, parası olmayıbdı. Öz restoranının logosunu da göndərdi mənə. Reklamdı deyə ad çəkmirəm. Hər kəs danışsın, ən sonda mən danışacağım. Amma maalesef hələ ki Xumar xanımı tapa bilmirik. Xumar xanımın birinci ərini tapdıq. Mikrofonu götür. Hüseyin ağanın. Tanıyırdınız? Bəli. Ən çox sizə gələn o olubdur. Bəli, bəli. Yəni bu ikinci əri yox. Yox, ikinci əlini görməmişim. Bizə gələndə Hüseyin ağa aldım, gəlib həmişim. Hüseyin ağa. Bəli. Hüseyin ağa nə işlə məşğul idi? Səhv eləmirəmsə, ayaqqabı tikir. Bəli. Həmin vaxtda isə onların heç imkanı olmadı. Fuadın şəkili gəlsin ekrana. Mahiri Venüs'da ələ verən rekordların əlinə verən şəxs bu şəkildə gördüyünüz şəxs. Xoşqalım xanım, əgər bu Fuad tapılsa, mən tərəfdən də yəni mükafat gözünüz bəli. Yəni, istəsəz deyə də bilərəm, nə verəcəm. Hələlik dayan, mükafat verəcəksiniz. Deməli, Fuad Vilnius'a aldadaraq, yəni Litvaya Mahiri aldadaraq aparıbdır. Fuadın vəzifəli bir qohumunun olduğu deyilir. Güya Bakıdan, amma bəziləri də deyir ki, Gəncədən olubdur. Sırf qızıl alveri ilə məşğul olubdur. Şəkilə diqqətlə baxın, dostlar. Tanıyıb bilirsinizsə, anonimlik qorunur. Çünki Mahirin başına gələnləri bilən iki nəfər var. Onlardan biri Fuaddır. Fuad. Yaşar müəllim biri Fuadı deyirdi, da. Xumar xanım hələ də cavab verir. Gözləyirik Xumar xanımı. Ondan sonra ərini bağlayacaq. Mənim maraqlıdır, Xoşqalım xanım. Deməli, Mahiri tanıyanlar hamı bilir ki, imkan olub. Bu Xumar xanım, Mahir, bir də Rasim. Burada nəsə var da, yəni bunlar bilir. Rəsimi bağlayın efirə. Burada bunlar nəsə bilirlər. Yaxşı, onların bir-biri ilə münasibəti necə olub? Əla. Çox yaxşı olub. Məsələn, o Mahirlə, Xumar... Bizim Mahirdən də, hamısı yaxşı olub. Yox, sizin Mahiri demirəm, o birisi Mahirlə, o qadının münasibəti necə olub? Yaxşı olub. İndi də yaxşıdır. Bağlayın Rəsimi. Bəli, bəli, Xumar xanımdan yaxşı olub. Ən son Xumar xanım danışacaq. Deyirdi da, mənə deyirdi ki, demişdim kesin dəfə efirdə. Həsən ağa ilə bağlı. Xumarı incidirlər, incidəndə mənə zəh vurur. Mən onun arxasında mən dayanıram. Görəsən, Xumar xanımı niyə incidirmişlər? Dedi, incidirlər, deyir, onun incidəndə mənə deyir. Bağlantı Rasimlə alınmadısa, bir nəfər gəlibdir studiyaya gəlsin. Deyir ki... İddia edir ki, mən bir özünü plastik, estetik, cərrah hesab edən şəxsin qurbanıyam. Yardım edin mənə, deyir. Rasim bağlandım efirə. Fuadı tanıyamadım.
tanıyıp bilenlerden rica edirik. Mükafat olacaktı size. Derhal bizimle alaka saklayın. Gel kızım. Mikrofon verin ona. Ay bala, mikrofonu götür. Rasimi bağlayın. Var üstünde mikrofon. Ha, ver Ramal Bey'e verin. Anam, seni həkim ne inemişdi? Bədən şəkilləndirmə eləmişdi. Bədən şəkilləndirmə. Bəli. O həkim hələ sənin bədənini şəkilləndirib belədi. Şəkilləndirməsən o nə olacaq? Bəli, nə olur. Ay kızım. Nə bədən şəkilləndirmə? Yəni nə edib sənə? Bədəndə artıq dilləri götürəsəydi. Əvvəlki şəkillərim var? Bəli, var. Verin görək bu həkim nətər bədən şəkilləndiribdi. Pi yoxdur. 70 kilo ilə kesmişdim. Yəni indi 66 kilo ilə. Gə görüm. İndi neçə kilosu? 67 kilo. Mənə Allah sağ qurban. Rəhmətli Amalya Pənahova demişkən, o deyir, bir başını tapmırdım mənim dalınca düzgün. Bir başqa paltar olmazdı geyinəsiz. Belə paltardı ki, belə irad eləmirəm. Qısa deyil, şortik deyil, amma o bədən şəkilləndirmədən şikayət edib gəlmişsiniz. Özünüz də əskər libasında gəlmişsiniz. Hanım, bədəninizi şəkilləndirmək üçün həkimə nə qədər pul verdiniz? 4500. 4500? Bəli. Bu bədən şəkilləndirməyə nələrə aid idi, üzr istəyirəm, əgər şey deyilsə deyin. Buxaq idi, qol idi. Buxaq, qol. Bəli, bura. Qolun altı. Qarın düzləşmə, bəli. Qol. Qol, bura. Bir də qarın. Aha. Qarın 4500 manat. Bəli. Yaxşı, doktorun adı nə idi? Vüsal Abdullayev. Aha, gəl, çox burada əleyhinə danışanda da reklamdır, ha, bunu biləsən. Məşhurlaşdırıram. Valla da ona görə ehtiyatlı ol. Bəlkə də bu adam məşhurlaşmaq istəyir ki, səni belə bədənini şəkillər. Yox, tək mən elə deyiləm. Başqa qadınlar da mənim günümdədir. İstəsəz efirə qoşulmaq istəyən xanım da var. Stilopiyi götürüb də sizdən. Şəkillər hanım, bir verin görək bunun şəkillərini. Doğrudan da də. Sən Allah qəlbi şəkillərini götürür. Sadə 3-4 kilo götürür. Yox, da bu şəkillə. 3-4 götürmüş. Yox, 73 kilo gedir. Hə, ver, biz baxırıq da. Efirə vermədən verin. Azdır. Verin, bu efirə vermədən baxaq. 3 kilo üçün o boyda. 8 kilo, 8 kilo. Bu nədir, ay xanım? O, əvvəl iri yaraydı, o yığla-yığla o elə hala gəldi. Yəni, qarnın o şəkildə açıqdır? Açıq idi, indi bağlandı, 5 aya bağlatdırdı. Belə bilsən, mazlar, mazadlarla belə elə bağlandı. Əsil yaran baxadı. Bu nədir, ay Allah, bu nədir? Muharibədən çıxıb ki bu. Bəlkə həkim deyildi. Valla, bilmirəm, iki nəfər belə deyək. O yaranın sağalmağı başqa məsələdir, o orqanizmdə nasıldır? Yox, dostlar, bu qız elə bir ki, sən döyüşdən çıxmışsan bir dəqiqə, xayiş eləyirəm. Yəni, bizim bir eləmədə, elədir. Dəhşət, şok. Bu nə bir abırçılır? Çox qadınlar elə vəziyyətdədir. Çox qadınlar elədir, bir saniyə, xayiş edirəm, sakitliyə riayət eləyək. Yenə biz başladıq, bu efir başlayana mən bu səsküyü yığışdırmışdım. İndiki halım bu vəziyyətdədir, belə isməsi ağrıdır, əyri ürünlər çoxdur. Yəni, mən ona getdim dəfələrlə yaxınlaşdım ki, yəni, mənə bu vəziyyətə qoymuşsan, şikayət eləmirəm, amma xayiş eləyirəm ki, məni normal halıma gətir də. Mən də istəyirdim ki, bəzi qadınlar kimi qəşək görsənim. Yəni, fikrim də o idi. Yox, qadının haqqıdır gözəl görsənmək. Bu sizi heç kəs buna görə, belə deyək, qınıya bilməz. Bu sizin öz işinizdir. Bu sizin, ağlama, dayanıya alır. Yox, kimi qınıyırlar. Kim səni qınıya bilər? Bu sənin öz istəyindir. Düz mü etmirsən, səhv mü etmirsən? Dəhşətli bir iş görməmişsə, xanım. Yəni, burada bir... Yəni, videolarda gəşək göstərirlər. Hələ ki, qadınlar... Videolarda görsənənə inanma da, bəs mən sizə nə deyirəm? O kameranın önündəkinə yox, kameradan sonrakına baxın. Onlardan da mənə deyən olmadı da, deyən olsaydı, valla mən getməzdim. Mən belə bunu yerdən götürməmişəm. Sən axı rəfiqən deyibdi ona. Rəfiqəm elətdirməyib, rəfiqəm elə bir cəngə deyib. Sənə mən göstərdi ki, bu yaxşı həkimdir. Yəni, bu həkimdir, belə bir həkim var. Amma özü başqa həkim elətdirdi, elə mi? Özləri başqa. Özü yaxşı çıxıb elə. Bədən şəkillər. Bəli, qəşəklər. Qəşək çıxıb. Səni də göndərib buna.
Ay hoş geldin. Ameliyat olmuştu da, yaxşı da alınıbdı. 8 kilo piyi götürüblər, formanız da yaxşıdır. Siz nədən narazısınız, mən başa düşə bilmirəm. Yaranın yerinin sağalmağı sizin orqanizminizin özünün xüsusiyyətidir. Yara deyil, əyrəskiklər çoxdur. Yəni, mən nə deyirsiniz, əyrəskik yoxdur axı? Nə deyirsiniz əyrəskik? Mən sizə göstərdiklərim, yəni məsələn gördüm. Var şəkil. Elmir bəy, o boyda açıq olurlar yaranı. Yox, yox, o sağalmayı tapdı. Ay Zülfiyyə xanım, yara sağalanda belə. Yox, tikişlə olmur. Yəni, yox, sən ala bir dəqiqə bu həkimin şəklini nefret edin. Yaxşı, o, mən, məni sizdə o başqa qadının da göstərin, görün nə gündədir. Yaxşı, o Günay xanımın da göstərin, zəhmət olmasa. Valla, sizdə qəşəng alınıb, siz nə yox, siz elə belə görsənə bilər sizi. Yəni, mən belə sınıf. Orada anılan bir şey var. Bax, nəyə alınıbdı da, nəyi bunun bədəni şəkilləndirib, nəyə inibdi? Yaxşı, mənə deyirsiniz, o Günay xanımın da zəhmətdir bu qadın. O yaranın sağalma etapıdır, heylə olur. 5 ay yara sağalır, Emir bəy. Bu, biraz həkimdən də asılı bir şeydir. 5 ay deyir xanım, hələ də sağalmayıb bəzi yaralar. Hələ də biz yaranı gözə görüb aşağıda açıq. 5 aya da hər halda sağalmayıb. Yox, yox, ayır. Mən o həkimi... Zalə xanım, o xəstəyə çox gəlir. Bilməyib də. Hər figuradan da adamın canı ağrıyanda elə bilir ki, 5 il də ağrıyır, valla. Yox, yox, elə deyil. Yəni, 7 aydır mən bu zilin çəkirəm. Kumar xanım, gəl əyləşin, gəl əyləş, mən sənin məsələni müzakirə eləyəcəm. Həkimin asistanı dedi, 2 dəqiqə sizlə həkim əlaqə saxlayır. Amma dostlar, həkim yoxdur ki, yoxdur. Belə həkimləri çıxarmaq lazımdır, Firə. Xüsusilə də estetik plastik cərrahları. Yalandan şəkillər, oradan buradan tapdığı şəkilləri İnstagramda paylaşırlar. Gəl sənə əməliyyat edeyim. Sonra da bunları məhv eləyib pis günə qoyurlar. Ay xanım, siz niyə başa... Niyə, biz mədəniyyətimizi göstəririk insanlara. Danışanda bir insan fikrini bitirməmiş. Bu nədir belə? Deməli, zəng eləmişik, həkim hələ ki ortada yoxdur. Amma bu qız tək əziyyət çəkənlərdən deyil. Xüsusilə də plastik cərrah adı ilə mən sizə danışdım. Bir həkim var idi, Allah bilmirəm, adı Mübariz idi, nə idi bilmirəm, heç indi gözləyirəm ki, qadın gəlsin, qadın çıxıb danışacaq. Qadına üz gərdirməsi edib, qadın bir Azərbaycanlımız, qadını elə eləyib ki, qadın o çindilər, koreyalılar kimi belədir. Ha, mənə demişdiniz onu. Siz təsəvvür eləyin, mən getdim Almaniyada, o mənim rəfiqəmdir, onu görəndə qadını tanımadım. Həyat yoldaşına dedim ki, bu kimdir? Dedi ki, elə bildim, valla düz deyirəm, elə bildim ki, ayrılıb həyat yoldaşından başqa bir koreyalı, çinli qadınla evlənib. Mən sual verdim, bu kimdir? Dedi, aa, xoş gedəm xanım, tanımırsınız. İsmaila qızı Rəna mənəm də, oradan buradan da deyirəm. İnanın mənə, mən zarafat eləmirəm, mən şişirtmədən deyirəm, qadını, Azərbaycanlı sifəti, gözəlliyi olan qadını, Güya əməliyyat eləyib, üz gərdirməsi eləyib, qadın elə bilirsən ya koreyalı, ya çinli. Bax, valla, gözlər belə. Qadın depresiyada, nə toya, nə bir yerə gedən, o cür şən, o cür belə qadını pis günə qoyub. Ona görə plastik cərrah adı ilə insanları şikəst eləyənləri rəzil rüsva etmək lazımdır. İndi, ay xoş gələn xanım, olar mən sizə bir söz soruşum. Bayın, bu xanım narazılığı eləyir. Siz görmüşsünüz bizim müğənnilər, təzə çıxanları, şadların da tanımırıq çoxsunun. Necə viddədirlər? Onlar nə gündədir? Amma bu xanım çox yaxşı vəziyyətdəsiz. Niyə? Bu çox yaxşı vəziyyətdədir. Bir dəqiqə, dur, yeriyə bilmirəm. Siz o sosial şəbəkədə müğənniləri görmüşsünüz nə gündədirlər? Üzr istəyirəm, yerimdə fırlanıb dörə bilmirəm, yəni əylib nəsə götürə bilmirəm, yəni ağrıdır, burada daşıq. Ay sənə, nə deyim mən? Ha, sənin oralarda nə işin var idi ki, indi də yata bilməyəsin? Bəlkə sizin dəriniz geç sağalan dəridir deyə qulluq eləməmişsiniz, bəlkə deyibdir, mask çəkin çəkməmişsiniz, antibiotik içməmişsiniz. Xumar, nə xumar? Xumar, Şenol söhbəti 98 kilo qızıldan sonra nə Xumara zəng çatır, nə də Rasimə. Və 20.40-da da bizim böyük yeni başlayan bir serialımız. Günahsız günahkarlara baxmağı unutmayın. Kənan Emim, Emim, Agil Emim, Agil Emquliyev, hə? Agil Emquliyev.
möhtəşəm bir serialdır. 20:40 mənim vaxtımdır, unutmayın. Xüsusi sponsor Mədəra Hospitalı, sponsorlar nevroloq doktor Jalə Qarayeva, uzman doktor oftalmoloq Cahid Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, Zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, həkim kosmetoloq Nigar Sultanova, uzman uroloq Bəxtiyar Hüseynov və nömrə 1 psixologiya mərkəzinin sponsorluğunda səni axtarıram abaxtınız.